sizden xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. Salamlıyorum hamısı. Bugün de bu qazi kardeşimiz Nicat dövlət tərəfindən verilmiş maşınla həkimin yanına gedəndə yolla gedə-gedə aeroport yolunu 110 dövlət qoyub ki 110 sürətlə gedmək lazım. Elə 110 sürətlə də gedir, radar var nömrəsi üstündə. Yəni bir qanun pozmur, heç nə yolla gedə-gedə 10 AA 794 AA nömrə. Geçən 2 dənə A. Gəl sağdan sıx bunu, ver sola, az qala bu qaldırsın maşını, məhv olsun geçsin. Hələ ayaq əsir, xəstə adam, təzdən ver qabı, videoda da var, özünüz görürsün. Ver qabağını kəsir bunu, saxlayır, sonra sürü çıxır. Bu da əsəbi adam sürür, qaldırsın, soruşsun, bu nə məsələdir, niyə belə edirsən? Gəlib çatır ona, təzdən bu maşınla vırır bu maşınını, vırır, sıxır, saxlayır, küçür, bir iki dənə yaxşı soruşsa söyür, çıxır gedir. Bu da hürmet qazıya. Özü görür ki, qazının zakı var maşınında. Bilir ki, bu asamatlara hamısı qazilere verirler. Yani bu kadar öz başına ne mənim çatmır. Gedib Surakhanın polis idarəsində təhqiqatda ərzəsini yazıb. Təhqiqat da bilir ki, gedin də axtaran baxar görür ki, bunu hardan tapaq, necə tapaq. Təhqiqat deyən bilmir ki, nömrə Daxili İşlər Nazirliyi verən nömrələr bu. Qeydiyyatda kimin adına tutsa, çıxır. Bunu indi gəyə gözləmək.